Öten yıl Tovuz rayonunda itkin düşmüş 10 yaşlı kızın meyiti tapılıb. Reportun Qərb mərkəzinin məlumatına görə 2019-cu ilin noyabrın 21-də itkin düşən Tovuz rayon sakini 2010-cu il təvəllüdlü Nərmin Şərif qızı Quliyevanın meyiti Dondar Quşçu kənd ərazisindəki boş sahədə yandırılmış halda aşkarlanıb. Hadisənin kim tərəfindən törədildiyi hələ ki məlum deyil. Faktla bağlı Tovuz rayon prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb, araşdırma aparılır. Xatırladaq ki, hadisə noyabrın 21-i gecə saatlarında baş verib. Nərmin Quliyeva axşam saatlarında qonşuluqdakı toya hazırlığa gedib. Babası ondan evə gedib gödəkçəsini gətirməsini istəyib. Bundan sonra ondan heç bir xəbər alınmayıb.